Bərdə rayon xəstəxanasının həkimləri saxta arayış verib, Media TV Azmedia qrupuna Bərdə rayon Qaradağlı kəndində yaşayan Mamedov Əzamin Yunusoğlu müraciət edərək bildirir ki, onun səsini cənab prezident İlham Əliyevə çatdıraq. Mamedovu təqdim edirik. Qarşı tərəfi dinləməyə hazırıq. Mən Mamedov Əzamin Yunusov, Bərdə rayon Qaradağlı kəndində yaşayıram. Bugünkü çıxış etməkdə məqsədim övladımın qıçılsınması ilə bağlı Bərdə diaqnostika mərkəzinə aparılmış. Diaqnostika mərkəzində əvvəldən danışılan həkim, gətirin, bütün köməkləri edəcəm deyərək, sortuya ilə gələsi aləti, veriləsi avadanlığı qiymət olmuşdur. Və bunun səs yazılardadır. Bu barədə Hafiz doktor bu əməllərindən şikayət edib, təbib məndən çəkilişləri aldı, istədi, atdım. Təbibdən gələn məktubu açmamışam, çünki bilirəm ki, mənası yoxdur. Təbib həmin uzağa töhmət verir. Çünki ondan qabaqda, 2 il bundan qabaqda belə bir hadisə olmuşdu, töhmət vermişdi. Bunların ən yaxşı işi töhmətdir. Eynilə, indi mən bir subut verəcəm sizə. Ağdam rayon sakinidir. Bərdənin məsul həkimi Abbasovuna aid Şəmsəddinoğlu verib. Deməli, həmin şəxs Əliyev Zamin Mənafoğludur. Bu adamın qulağı da kardır, ayağı da invaliddir. Deməli, buna sağlamlıq arayışı verirlər, şirkətdə işləmək üçün. Üstad həkim, Nahid həkim, siz bu nə deməkdir? Ağdam sakini, mən regionculuğa bölmürəm. Xoşdur gözünün üstü Ağdamlığında başına dönüb Bərdəlisində o birisinin, Azərbaycanın başına dönüb. Söhbət ondan gedir ki, siz sənəti saxtalaşdırıb, bunu Bərdə sakini kimi yazıb, marağınız nəyə ki o sənəti verirsiniz? Üzümü tuturam ölkənin hüquq mühafizə orqanlarına. Bu barədə Bərdədə heç bir hüquq mühafizə orqanlarına müraciət etməmişəm. Nahid həkimin, Vüsal həkimin diktəsi ilə çox verdiyi bu saxta arayış, sağlamlıq arayışı araşdırılsın, barələrində qanun tədbir görülsün. Çünki sən də təbibə müraciət etməyə dəyinir. Təbib baxasın deyil, daha bir töhmət yazıyla, o da 2 ayda sonra söyləyir ki, digər yaxşı kimi oldu ki, bərəhət verildi, yaxşı oldu. Ona görə təbibə müraciət edir. Görün nə vəziyyətə düşmüşük. Bilmirik, səhiyyə şikayət edir, surtiyə şikayət edir, yoxsa təbibə şikayət edir. Elənsə də mənafsız, amma yenə ki, bir yer olanda yenə bilirsən, amma bilinmir indi. Səhiyyənin başında duran kimdir? Amma onu bilirəm ki, Bərdə səhiyyəsini müdafiə edən təbibdir. Orada onun yəqin tələbə yoldaşı, qrup yoldaşı var. Arkasında durub ki, bu özbaşınalıq deyil. Saxta arayışlar verilir. Üzümü tuturam ölkəmizin əvəz edilməz lideri, hörmətli prezidentim İlham Əliyev cənabları. Cənab prezident, səhiyyə ümumiyyətlə təbib batır. Bərdə səhiyyəsində tam biyanışı bir vəziyyətdir. Siz təsəvvür edirsiniz əlimdə olan sənəti. Ümidvaram ki, hüquq mühafizə orqanları, cənab prezident sizin diktlərinizlə nəzarətinizdən sonra nəzarətə götürüb obyektiv araşdırma aparıb, bu həkimin, Nahid həkim barəsində qanun tədbir görəcək. Ümidvaram ki, təbib bu dəfə töhmətlə yekunlaşmayacaq. Həmçinin çox maraqlıdır, Bərdə səhiyyəsinin barəsində toplanmış material cinayətçi başlarına korrupsiya qarşı mübarizə idarəsinə illər göndərilir. Çox təəssüf ki, bu illərdir hələ araşdırılmayıb. Ümidvaram ki, korrupsiya qarşı mübarizə idarəsindən Bərdə səhiyyəsinə aid olan məsələ qaldırılacaq və cinayət əməli törətmiş həkimlər məsuliyyətə cəlb olacaq. Hələlik fikrim bu qədər. Allah cənab prezidentimizi qorusun, ümid yerimiz odur. Hələlik bu qədər.